Türkiye Silahlı Qüvvələri ölkəmizin və millətimizin hüquqlarını, habelə, digər dost və qardaş ölkələrin mənafələrini qorumaqla yanaşı, Azərbaycanın haqlı mübarizəsində hər zaman yanında olub. Bunu Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar, Türkiye Cumhuriyeti'nin qurucusu Mustafa Kemal Atatürk'ün Quru Qüvvələri Hərb Məktəbinə girişinin 122-ci ili münasibətiylə təşkil olunan mərasimdə çıxışı zamanı deyib. Müdafiye Naziri həmçinin qeyd edib ki, Türkiye ordusu regionda baş verən hadisələrdə önəmli rol oynayıb və proseslərə vaxtında reaksiya verib. Türk Silahlı Qüvvətləri Türkiye, başta ülkemizin ve asil milletimizin hak ve menfaatleri olmak üzere, dost ve kardeş ülkelerin hak ve menfaatleri dahil, bunları korumak ve kollamak için, onların haklı davalarında yanlarında olmak için, Irak'ın kuzeyinde, Suriye'nin kuzeyinde, Libya'da, Afganistan'da, Kosova'da, Azerbaycan'da ve diğer coğrafyalarda gerçekten yoğun bir mücadele içinde. Hulusi Akar eyni zamanda yeni növ koronavirus pandemiyası ile mübarizə tədbirləri çərçivəsində hərbiçilərin də xüsusi rolunun olduğunu qeyd edib və kursantlara uğurlar arzulayıb. Kamil Əmirli, Baku TV.